niye gülürsün? Hiç. Axı sen niye gülürsün? Ne bileyim. Alışmamışım sen bu halva. Gülürüz. Ya özünü zorla gülməkdən saxlayan Vəfa ilə başqa adamdır. İdarəçiliyim bitmək üzrədir ona görə. Sevinirsən. Sevinirəm. İdarəçilik sənə çox işgəncə verdi ki. Çox, dəhşət. Niyə? Ən çox uşaqlarla oldu, yoxsa özün bacara bilmirdin? Uşaqlarla da, təbii ki. Amma özün bacara bilərdin, yəni. Bacarığın var, yoxsa mane olurdular sənə? Mane olurdular, yəni idarəçilik qəddarlıq tələb eləyir, mən onu başa düşdüm. O da ki, ola bilmədim, özüm əzildim. Belə deyərdim. Əslində, bura gələndən elə səni çox incidirlər deyəsən. Bəli. Tamaşaçılarımız da deyir ki, Vəfa çox yaxşı qızdır, onu orada incidirlər. Hətta hərdən mənə də qınırlar ki, Vəfa niyə incidirsiniz? Mən də deyirəm, Vəfa bir dirilsin də. Amma elə bil, son vaxtlar biraz canlanmışsan, cavab verə bilirsən. Bəli. Hə? O da əsəblərim pozulub, artıq məcbur olmuşam ki, danışım da, mən də səsimi çıxardım. Məcbur eləyirlər adamı, sonra da deyirlər, bax, sən elə buymuşsan, sən maskan çıxdı, sən əslində əsəbisən, sən əslində belə hər bir insanın əsəbi forması var da. Mən istəmirdim ki, aqressiyalı olum, amma artıq mümkün deyil. Sən ən böyük problem əvvəldən İsmail idi. Bəli. İsmail işləmirdi falan. Hı. Bəs indi kim? İndi üçlük gəlib bura, Balaş, Sahil, Əli. Nə bilim, incidirlər də məni. O sahil göz verib işıq vermədən sahil. İş görürlər, demirəm görmürlər, amma görməsələr ondan yaxşıdır. Neynirlər ki, yarım yamalaq? Bəli. Dəfələrlə göz yummuşam, cərimə belə düşüb onlara eləməmişəm. Çox incidirlər məni. Cərimə bir tərəfə, amma istədiyimi tələb eləyə bilmirsən ki onlardan. Nə bilim valla. Sahillə davan əslində heç nəyə görə olub da? Yox, heç nəyə görə deyil. Yəni yığılmışdı ki, birdən partladım mən. Tək söhbə sahildə, ümumiyyətlə, əsəblərim pozulmuşdu. Otağa girib çıxmaq məsələləri, işdən, işi, nə bilim, məsuliyyətsiz yerinə yetirməkləri artıq əsəblərim pozulmuşdu. Axır momentdə də partladım, çox pis oldu. Amma Fərid ilə partlaya bilmirsən, məsəl üçün. Fərid də sənə haqsızlıq elədiyi olur. Fərid də olub, amma həmin gün gəlib üzr istəyib. Məsəl üçün, olmuşdu ki, o... Hirsini peş düzəldəndə məndən çıxmışdı. Həmən gündə mən otağa gəlmişdim, yeni dikilən oğlanların otağına. Sonra gəlib mən kravatıma aparmışdı, yəni üzr istəməkdə səhvini başa düşmüşdü. Ondan sonra ümumiyyətlə mən Fərdi başa düşürəm. Əsəbləşir bir anlıq, amma ürəyində elə bir şey yoxdur. Mən... Sahilin ürəyində nəsə var? Mən arxayına... Bəlkə sadəcə olaraq Fərid daha güclüdür ona görə. Yox, güclü... Fərid böyüdür həm, mən özümdən böyüyə həmişə hörmət eləyirəm. Bir də ki, mən ona əminəm ki, Fərid mənə çox istəyir. Bilirəm bunu, dəfələrlə yəni, hiss edirəm də, bilirəm. Amma o bir uşaqlar yaşları da azdır, dünya görüşləri də. Çarşıram, baş qoşmayayım, yola verim, amma alınmır. Sənin dünya görüşün necədir? Çoxdur. Bu, bəzilərin nisbətən, buradakı uşaqların nisbətən, hə. Onların yaşı da azdır, 21, 22, bəli. 23, sən 26, hə? Ya 27 oldu. 27 yaşın oldu, hə. Bəs qızlarla münasibətlərin düzəlib? Yaxşıdır. Qızlar deyəndə səndən başqa iki qız qalır. İki Həmidə, Elnarə. Həmidə, heç kimlə yola getməyən Həmidə, deyəsən, sənin vasitənlə özünü biraz ağa çıxardır da. Yəni, çalışıram ki, o da düzəlsin. Düzdür, uşaqdır, yaşı azdır. Sadə sən çalışırsan ki, Həmidə düzəlsin. Hə də, yəni, sakit olsun, səbirli olsun əsas. Eşidir sənə? Son vaxtda kitab oxuyur, mən də oxuyuram, baxıram, xoşum gəlir. Nə kitabı oxuyursunuz? Nə bilim, valla, o roman oxuyur, mən başqa-başqa şeylər oxuyuram, mənim hobbimdir kitab oxumaq. Baxıram, o da kitab oxuyur, mənə xoş gəlir. Da, Murad Zeynalı yoxdur da, məşğələsi yoxdur axı. Hə, o da olar. Niyə gələn-gələn hər kəs sənə aşıq olur? Yox, aşıq olmur, sadəcə... Çox mu gözəlsən? Yox, o hamısı əyləncədir. Arada onun içində lağlağa da olur, ki, mənə xoş gəlmir. Sən ümumiyyətlə zarafat bilmirsən deyəsən. Yox, bilirəm, amma baxır da kimlə, necə. Bax, yenə deyirəm, sən qardaşın var, tamamilə fərqli bir insandır da, yəni antagonistdir sənə. Daim gülür. Sən güləndə dişlərinin görsən, məndən belə utanırsan, gizlədirsən, çalışırsan ki, ağzın açılmasın. Demək, sən deyib gülən, ananı da görmüşəm, deyib gülən ailədə böyümüşsən. Sən nə qədər belə qaraqabaq necə oldun? Mənim anamla qardaşım ümumiyyətlə elə bir dost kimidirlər, mən də düzdür eləyəm. Amma onlar həmişə ikisi bir oturur, efirə baxır, futboldur, əyləncəli verilişlərdir. Mən çəkirləm kənara öz otağıma, ya kitab oxuyaram, ya iqra oynayaram telefonda,
belə ancaq sosial şəbəkədə müəyyən qruplarda mübarizə apararam nələrdənsə düzdür. Dərinliyinə getsən hansı mövzuda mübarizə apararsan? Vətənpərvərlik. Mən elə bir qardaşımla əkizəm, mənim bunu dəfələrlə qohumlar da deyib, qonşular da deyib, elə bir ki, biz səhv olmuşuq. O qız ki, qız olacaq imiş, mən oğlan. Mən, əslində, mən burada sakit aparım özümü, özümü idarə eləyirəm ki, çünki bizə millət baxır, ayıbdır da. Həm də baş qoşmuram çox şeyə. Üstündən ötüb keçirəm, amma realda mən elə deyiləm. Mən realda əsəbi insanım, tez reaksiya verirəm hər bir şeyə. Heç inanmağım gəlmir. Hə, mən davakaram. Çünki səndə o zümrə qətiyyən yoxdur. Düzdür, ürəyim təmizdir, belə özümü öymək kimi olmasın. Ki, elə də çıxır. Hə, yəni, qışqırıram, sonra peşman olam. Belə şey də var məndə, amma bəzən peşman olmaq lazım deyil. Peşman oluram, yenə sakit davranıram, görürüm, yenə həmin şeyi də təkrar edirlər mənə qarşı. Arada qışqır. Bu saçlar səni yormur fermanın yox, ağır şəraitində? Yox. Baxa bilirsən, rahat. Örgənmişəm, hə. Soyuq suyla yuyursan, o gün Fərid də bumbuz suyla yuyur, yəni soyuq da yuyurdu bu arada. Soyuqla, hə. Neyini yək? Allah sizə kömək olsun. Çox sağ olun. Çox sağ olun.